Gəncə şəhəri Nizami rayonu Yeni Gəncə qəsəbəsi 2-ci mikrorayon 21 nömrəli binada yaşayan şəhid ailələri və müharibə iştirakçıları illər öncə onlara verilmiş evlərin qəzalı və yararsız vəziyyətdə olduğunu bildirirlər. Vətəndaşların başlıca şikayəti qəzalı su və kanalizasiya xəttidir ki, bunun nəticəsində ev tavanlarının çürüyüb qopması, evlərini su basması, ətrafa xoşa gəlməz qoxu yayılması problemi ilə rastlaşdıqlarını dilə gətirirlər. Daha ətraflı video reportajda. Mən Mehraliyeva Səadət Rəsul qızı, özüm şəhid ailəsiyəm. Yoldaşım 1993-cü ildə Ağdam şəhərində şəhid olubdu. Bir evladım var. Bu bina, hal-hazırda yaşadığımız bina mənə Cənab Prezident tərəfindən Sosial Nazirin əməkdaşlarının tikdiyi binadır. Cənab Prezidentin tapşırığı nəticəsində tikilib verilib. Bu binanı bizə 2012-ci ildə Cənab Prezidentin ad günündə dekabrda təqdim olunubdur. Yəni yaşamağa təhvil verilibdir. Biz binaya təhvil verilənə yaşamağa başladığımız zamandan 2 il demək olar ki, istilik sistemlərimizdə çox problemlər yaşandı, əziyyət çəkdik, çox gözlədik, nə zaman bizə istilik veriləcəkdi. Bir müddət şikayətlər olundu, sonra bizə istilik sistemi təmin olundu. İsti su deyilən, məsələn, buradan axan isti su, o 5 ildir kəsilib verilmir tamamən. Məcburən biz bu piti minutka deyilən bir aparatı alıb buraya qoymuşuq ki, isti su işlədək. Buradan da havalandırma sisteminə qoşmuşuq. Buradan görürsünüz, burada nəmişliklər var divarlarımızda. Bu divarların nəmişliyi ondan ibarətdir ki, şaxta deyilən bir hissə var evin içində. Bu bütün krant sistemlərini biz öz şəxsi ciblərimizdən dəyişdirmişik. Çünki hamısı sıradan, tez bir zamanda sıradan çıxdılar. Bu da sıradan çıxmanın nəticəsində bütün qonşuların suyu, evi su basması, qonşuların bir-birindən ədavət aparması nəticəsinə gətirirdi. İndi də böyük bir problemi yaşayırıq. Nədir? Burada çox, bəlkə də deyəm sizə, 50-nin 50-yə bir məsafədə su və kanalizasiya sistemi ikisi birgə düzülüb, qoşulub, düzəldilibdir. Bu kanalizasiya sistemində biz bir neçə, məsələn, bu mütəxəssislər gətirmişik. Turbalar çox keyfiyyətsiz turbalardır. Dözə bilmirlər. Necə dözə bilmirlər? O tranik deyilən bir hissədə çatlar gedir və çatlardan başlayır axıntılar baş verməyə. O axıntını indi oradan o tərəfdən çəkib təqdim eləyəcəyik. Mən özüm bir dəfə usta gətirib düzəltdirmişəm. 3 il bir balaca dözdü, amma yenə dözmür. Hal-hazırda buradan 6-cı mərtəbədə axıntı baş verir. Hətta bizdən mənim üstümdə yaşayan qonşulardan axıntı gəlir, mənim evimi nəmləyir. Buradan da keçir, hamısı birinci etajdan keçir padvala. Padval bu dəqiqə suyun içindədir. Yəni biz buna lazımı təşkilatlardan, mənzil kommunaldan, su idarəsindən nümayəndələr gətirmişik və nümayəndələr gətirib özləri baxış keçirdiblər ki, bu tək mənzilin problemi deyilir. Birdən 9-a qədər hamısı sistem dəyişməlidir. Turbalar tamamən sıradan çıxıbdır. Yəni onun başqa cür təmir yolu yoxdur. Özləri də bildilər ki, bunun başqa müraciətlərimizi elədik. 9 ildir bu bina istismara verilib. Biz burada yaşayırıq. 5 ildir isti suyumuz yoxdur. 9 ildə bizə heç bir şəxsi mənzil olduğumuzu təqdim elənən sənəd yoxdur, sənədimiz yoxdur. Bunun hamısına biz dözərək yenə yaşayırıq. Heç bir hökumətdən, Cənab Prezidentimizdən biz çox razıyıq. Heç bir lazımsız tələbatlarda açıqlıb işıqlandırmırıq. Əsas tələbatımız, bu tələb etdiyimiz problemlərdən biri. Sizdən çox xahiş edirik, kömək istəyirik. Yəni, biz təşkilatlara getmişik, buranı Sosial Naziri tikdiyi üçün deyir bizim balansda olmadığından. Yeri Sosial Müdafiə Nazirliyi tikib, oran balansındadır deyə. Yeri təşkilatda, yeri icra hakimiyyətləri heç kim yaxın gəlmir, heç kim bizə kömək eləmir.
9 illik bina sanki elə bir 20 ildir, tez bir zamanda bina qocaldı elə bil. Çünki keyfiyyətsiz materiallardan istifadə olunubdur. Çox yerləri, hətta biz bu işıq sistemlərin hamısını öz ciblərimizdən təmir elədik. Bütün krant, hər bir şeyi xarab olduqca özümüz təmir elədik. Qazdan şikayətimiz yoxdur, işıqdan problemlərimiz çoxdur. 9 mərtəbə binanın işığı sönən zaman burada lift dayanır. Burada da qazi, 81 ailə yaşayır. Qazi, veteran və şəhid ailələri. Burada qazilərimiz var ki, piyada çıxa bilmirlər. Məsələn, qoca şəhid anaları var ki, piyada çıxa bilmirlər. 9-cu mərtəbəyə, hətta öz evlərinə çıxıb yaşamaq, dincəlmək şəraitindən geri qalırlar. Əziyyət çəkirlər. Işıqda tez-tez orada stolpada problem var, xamut deyirlər, nə deyirlər? Deyirlər, işıq dairəsi deyir, 300 manatdır, bizim onu gətirməyə güya gücləri çatmır. Gəlib ötəri təmir eləyirlər, bu tez-tez həftədə bir dəfə, iki dəfə baş verir. Və biz işıqdan məhrum olan kimi lift dayanır və su dayanır. Çünki 9 mərtəbə su işıq sisteminə qoşularkən su nasosları işləyir. Su dayanır və lift dayanır və demək ki, həyat dayanır bizim üçün. Daha səhəbir eləməkdən yorulmuşuq, dözə bilmirik, çox belə əsəblərimiz körlanıb, dözə bilmirik ki, nə qədər dözə bilək. Mən Əsgərov Nizami Həməndar oldum. İkinci qrup Qarabağlıydı, birinci döyüşlərdə olmuşam. Və oğlum da şəhid olubdur 2020-ci ildə, Şuşa döyüşdə, axırıncı döyüşdə. Biz bura binanın köçəndən bəri bu binada bərbad bir vəziyyət alınıb. Necə ki, bu təxrizik durbalarımızın qırılması sahəsində sularımız partitsiz partlayırdı, nə durba qalırdı, nə tapeləmiz qalırdı. Elə bir binanın altına hər gün durbalardan qırılır, şaxtadan qırılır, təzikdən partlayır. Badbalımız çox bir vəziyyətindədir, su çıxmır. Kanal sistemi orada yoxdur ki, bir qırılan yer olsa oradan su çıxsın. Biz xahiş eləyərdik yuxarı qurumlara ki, bizə bir cəhəsindən verir, sağ olsun, təşəkkür eləyir. Amma bir an gör nə vəziyyətdədir, bax, patologdur, binanın burasıdır, şaxtadandır, kap, hətta bax, bu kap eldi. Bir dəqiqə, bax, əlini vurursan, oradan yəqin ki, inşallah görsənir, baxardır, gör kap elinə gündədir, kap el tökülür. Yəni, evi remont eləmək, biz Qalabağ əliyik, bizə köməkli eləyərdik, biz şəhid ailəsi Qalabağ əliyik. Yəni, ən azından bizə dəstək olur, bizə köməkliyək ki, bu binanın həm təzliqindən, həm evin bərbat vəziyyətindən təmirli düzəltdirərdik. Yəni, bu ən azı bizə köməkli eləyərdilər. Naziriyyə müraciət eləmişik, Sosial Müdafiə Nazirinə, Veteran Şurasına. Ondan sonra və bin digər kommunallara, digər yerlərə də demiş, sözümüzü demişik və bizə heç bir köməkli, bir yardım göstərmək olmayıbdır. Mən Əmirov İlahə, Əmirov İntiqam Sədoğlunun qızıyam. 2013-dən bu binada yaşayırıq. Yəni, binamızın vəziyyəti budur. Yəni, biz şəhid qızıyam özümdə. Yəni, biz köçəndən, yəni, binanın vəziyyəti budur. Avariyanı binada, yəni, külək əsdi, hər yer təpəmizə tökülür, krişadan su, yağış yağdı, yəni, bu evdə oturmaq mümkün deyil. Düz 9-da da biz qalırıq deyə ən çox əziyyətini mən çəkirəm. Yəni, özünüz də baxa bilərsiniz, qapının ağzından ucə yağış çəri nəm salıb. Yəni, burada yaşamaq mümkün deyil. Xahiş edirəm, bizə kömək eləyəsiniz. Həmçinin bütün evlərdə olan problemlər, burada da var şaxta problemləri və digər nəmişdik. Bu xanım 9-da olduğu üçün tavandan da çox su aparır, o hissədə ha, sular var. Mən Tağıyev Zilxomor Namaz qızı, elə bir bu bina, şəhid qarbacıyam. Anam, dədəm, qardaşım dərdinə gəldi, rəhmətə getdi, tək bacıyam. Yəni, qardaşım 1993-cü ildə Ağdərə istiqamətində Çıldıran dağında şəhid olubdur. Nə ölüsü var, nə dirisi var bilmir. İtkin adı gedir. Ona verilən də ev budur. Biz nə maraqlanan var, nə bir şey eləyən var. Hamamı su aparır, bütün kanalizasiyalar dağılır, oxalanıb tökülür. Qorkuma müraciət eləmişik, deputat gəldi, deputata müraciət eləmişik. Hər bir yerə müraciət eləmişik. Heç kim bizdən maraqlanmır, heç kim bizdən əlaqədə saxlamırlar. Məzul kommunala bəlkə 10 dəfə getmişik. Heç üzümüzə xoş da baxmırlar, çox yaxşı rəftar etmirlər. Yəni bax beləcə, su bizi aparır, bir-birimizə düşman eliflər qonşuları, bütün durbalar oxalanıb tökülür, tifarlar oxalanıb tökülür. Xahiş edirəm bundan bir əncam çəksinlər. Mən Hüseynov Ceyhun Əkbəroğlu, 2-ci qrup Qarabağ qazisiyəm. 2013-cü ildən bu binada yaşayıram. Bizim ümumiyyətlə binanın binada elədiyimiz şikayətlər ən əsası su problemi idi. Sonra evimizin sənədləri problemi idi. İndi də
evimiz elə bir bina tikiləndən sonra dam örtüyünün üstündən biraz su bıraxdı. Çıxdıq dam örtüyünün üstündə bəzi yerlərə bərkitdi özümüz. Bina oturduqsa partlar əmələ gəlir. Bu bir dəfə düzəltdi, ikinci bəlkə düzələr, görürük ki, yox. Otaqların çoxunda elə partlaqlar olur. Deməli mətbəxdə də partlaqlar var. Özümüz o partlayan yerləri də, çartlayan yerləri düzəldirik. Yenə baxırıq ki, bina oturur. Binanın özünüz gördünüz aşağıda podval deyilən bir yeri var. Orada bütün borular hamısı qırıq, sular tökülür yerə. Özümüz də yeyirik. Müraciət edirik müəyyən, məsəl üçün icra hakimiyyətinə müraciət edirsən, hələ balansa götürülməyib. Hamı başından mən bilmirəm, balans belə. Bizim evin sənədləri yoxdur. Hər bir evin sənəti verildi, bizim evin sənədləri verilmədi. Hətta buranı götürdülər. Bilmirik vallahi. Gət deyirlər, Əmək və Sosial Nazirinin üstünə atırlar. O nazirlik deyir ki, icra hakimiyyəti verməlidir. Bax belə qalmışıq. Zulmə. İndi burada bu boyda milləti bir dənə burada bir binadır. Katelinimizdir. Heç demək olar ki, o katelin işləmir. Nəyə görə? Çünki bir motor işlədir, 9-cu mərtəbəyə su tərsinə çəkiblər. Su demək olar ki, ilıq gəlir. Peç qoyuruq. Onun da pulu yığılıb gəlir 200 manata kimi ki, onu verin. Evin sənətini ver ki, mən sənə pul verim. Yazıq burdan qonşu icraya ki, dam örtüyünün artırmasının su vurur evə. Gəldilər, onun evini düzəltdilər. Müraciət eləyir ki, qardaş, bizimkini düzəldə bilir. Yox, gərək siz müraciət. Biz niyə müraciət eləməliyik hər şey? Siz niyə baxmısınız ki? Gərək birini düzəltsiniz, bu birisinə də baxın. Bu, belə olmaz ki. Hamıya eyni baxmaq lazım. Biz qaziyik, biz canla başla qulluq elədik bu torpağa, bu torpaq, bu vətəni qoruduq üçün vətən bizə belə hərəkət eləsin. Budur bizim evimiz. Hələ biraz bəzəmişik yalandan ki, görək ki, bu evdir. Mən Məcnub Qasım Adiloğlu. Atam Çernobıllıdır. 2014-dən bura kimi yaşayırıq. Buranın çox problemləri olubdur. Sakinlər özləri də düzəltdirib. Sağ olsun, icra hakimiyyətimizə də müraciət eləmiş, yollar da gəlib düzəltdirib. İndi də badvanımızı su götürüb aparır. Kimə müraciət edirik, baxmırlar. Biz nə qaraq, neyiniyək, kimə də deyirik, hamı da qırağa çəkilir. Sakinlərdir, uşaqlardır, gündə burada aşağı düşürlər, iyi götürüb buraları, yaşayış yoxdur burada. Düzəməli yaşayamırıq. Valla, biz sizin ətəri, su təmiz buranı götürüb qatıracaq. Balıq, gəlin çəkin, görün, nə vəziyyətdədir buralar. Bax, kamrala müraciət eləmişik, kamral gəlib, elə biləcəyini deyib, düzələcək. Çıxıb gedirlər. Amma biz kimə müraciət edirik, kimə dərdimizi deyək, bilmirik. Bizə əlacımız odur ki, canan prezidentimiz İlham Əliyev bunu görsün, bizə kömək eləsin, bizim bu problemlərimizi həll eləsin. Burada yaşayanlar da şəhid ailəsidir, Qarabağ əhalidir, qalmışıq beləcənin zulmün gündə. Baxmırlar da, kimə deyirik, baxmırlar. Sizin ailəsinin sənədləri yoxdur, elə? Xeyr, yoxdur. Bilmirik. Bakıda gedib müraciət eləmişik, Gəncədə də müraciət eləmişik. Deyirlər, veriləcək, hələ bizə sənət gəlib çıxmayıbdır. Sənət yoxdur, amma gəlib bizdən zəbir pulu alırlar, onun pulunu alırlar. Kamra, ataplinən pulunu istəyirlər, ondan sonra istəyirik suyunun pulunu istəyirlər. İstəyirik biz görmürük. Ataplinən üstü suyu görmürük biz. Bütün cəmiyyət evinə minütbə qoydurubdur.